sizin bu çoxunun ateistliyə qaçmağında din xadimlərinin rolu böyükdür. Əlbəttə, dininə razıyam. Əslində, bayaq mən fəlsəfədə bunu belə izah elədim. Montesquieu-nun və Rousseau-nun nəzəriyyəsinə görə xristiyan dinin, o dediyim o ata, oğul, müqəddəs ruh tezini elmi əsaslarını həmin kütlələrə, yəni respublikaçılıq nəzəriyyəsini yaradanlar bunu belə izah edirdilər. Məsələn, ata dediyim kimi o dövlətdir. Məsələn, oğul bir icra edici hakimiyyətdir və ruh isə məhkəmə hakimiyyətidir. Məsələn, Şah İsmail Xətainin qoyduğu, məsələn, sufilikdə mərifət nədir? Məsələn, qanundur, konstitusiyadır. Təriqət nədir? Deyək ki, partiyadır, partiyalaşma. Şəriət nədir? Qanunlar, məhkəmələr, konstitusiya. Və həqiqət isə, dediyim ki, o müəyyən dərəcədə qanunvericilik hakimiyyətidir. Yəni, bir növ bizim cəmiyyətdə, məsələn, Mustafa Kemal Atatürk'ün, Məhəmmədən Rəsulzadənin tezisləri düzgün izah edilmədiyi üçün insanlar bu xristiyan dininin üzərində yaranmış respublikaçılıq və yaxud da İslam dini üzərində yaranmış xilafət sistemi və yaxud da müsəvi dünyasından bilirsiniz ki, yaranmış deyək ki, sosializm, sosialist dövlətlər, kommunist dövlətlər, bunlar hamısının fəlsəfi mənaları var. Yəni, o mənaları şifrələrə aça bilmirlər. Yəni, təəssüf olsun ki, İslam dünyasında niyə xilafət sistemi daha çox, belə deyək də, despotik, avtoritarizmə kökləndi. Çünki orada aristokratiya anlayışı yoxdur. Amma xristiyan dünyasında aristokratiya anlayışı. Aristokratiya anlayışı nədir? Filosofların hakimiyyəti. Məsələn, antik Yunan filosofların, bir çoxların tezislərində bu meyarlar öz əksini tapdı. Məsələn, adi bir Sokrat, böyük Yunan filosofu Sokrat həmin o demokratiyanın qurbanlarından birinə çevrildi. Yəni, demokratiyasında dediyim kimi o dəyərlər anlayışıdır. Orada seçki hüququ deyirlər, vətəndaş cəmiyyəti deyirlər və s. Yəni, burada hətta liberalizm də öz əksini tapır. Yəni, mənim üçün önəmli olan hüquqdur. Yəni, bizim cəmiyyətdə ən böyük problem demokratiya olmaması deyil. Ən böyük problem respublikaçılığın olmaması. Yəni, hüquq nəzəriyyələrinin cəmiyyətdə hakim olmamasıdır. Cəmiyyətdə hələ də feodalizm düşüncəsi, feodalizm qanunları hələ də möhkəmdir. Çünki bu, orta əsrlərdən qalan bir müstəmləkə, yəni Ərəb xilafətinin Azərbaycana yer etdiyi müstəmləkə zeyniyyətdir. Yəni, insanlar bir müddətdən sonra görürsünüz ki, onlara azadlıq veriləndə onlar radikallaşırlar, daha çox dini radikallıq olur. Yəni, bunu dialogi olaraq etatizm nəzəriyyəsi yeganə dövlət modelidir ki, yalnız hüquq çərçivəsində, yəni ictimai müqavilə arasında, yəni vətəndaşla dövlət arasında olan konsorsium, yəni müqavilə əsasında yaranan bir anlayışdır. Bugün dünyada Amerika Birləşmiş Ştatları, Yaponiya, Koreya, Fransa, Böyük Britaniya bir etatist dövlət adlandırmaq olar. Baxmayaraq ki, Böyük Britaniya monarxik quruluşa əsaslanır. Aytəkin xanım sual verir ki, Allah insan övladını nə üçün yaradıb? Allahı tanımaq üçün yox, cin şeytanlardan uzaq olub. Həyatı dərk eləmək üçün zəhmət olmasa, bu fikri bildirərdiniz. Bunu dini cəhətdən bilirəm, elmi cəhətdən bilmək istəyirəm. Mən biraz öncə dedim ki, səmavi dinlərin heç bir elmi əsasları yoxdur. Niyə bilirsiniz, niyə görə? Məsələn, nəzəri kitablar İncildir, Qurandır, Tövratdır, Zəburdur. Praktiki peyğəmbərlərin yaşam tərzidir, peyğəmbərlərin kəlamlarıdır, peyğəmbərlərin ibrətamiz aforizmləridir. Amma onun təcrübədən keçirmək üçün onun gərək, yəni deyim ki, realizm əsaslanmalıdır. Məsələn, göy tanrıçılıq sistemi, şamanizm, indi mən türk olduğuma görə, Oğuz türk olduğuma görə demirəm. Bu, dediyim o, təbiət dinlərində realizm anlayışı var. Hətta biraz dərinə getsək, Darwinin təkamül nəzəriyyəsi və yaxud da o materializm nəzəriyyələrinin bir çoxları həmin o təbiət dinlərindən yaranmış anlayışdır. Dövlət modellərində də təbiət dinləri əsaslanır. Məsələn, biz deyirik insan haqları, demirik ki, canlıların haqları və yaxud da heyvanların haqları, bitkilərin haqları demirik ki, insan haqları deyirik. Çünki insan digər canlılardan üstün, ruhani olaraq üstün varlıqdır. Çünki insan hətta peyğəmbər mərhələsinə gəlib çıxa bilir. O baxımdan düşünürəm ki, təbiət dinlərində rasionalizm və idealizm meyilləri çoxdur. Nərmin xanım, buyurun, buyurun, buyurun. Mən çox sağ ol verirəm mənim. Yo, yo, xoşdur, buyurun. Mənim üçün çünki xoşdur həm söhbət olmaq. Çaynizm ecərəni var, yəqin ki, biz insan nemətlərdən azad olur, ruhu təmizlənir. Məsələn, karma anlayışın onlar gətirib bildiyim qədər. Ki, hər kəsi öz qarşılığını alıb, cəza qanunda deyək. Karmanın
rolu həyatımızda nə dərəcədədir. Bir də məsələn deyirlər karma müəyyən üsulla göstərilir ki, yaşını, adını hesablayırsan, nə qədər karma borcun var ortaya çıxır və ya heyvanları yedizdirirsən, karma borcunu təmizlənir. Bunlar nə dərəcədə doğrudur? Mən bir dənə bir nümunə deyim. Məsələn, bizə yad olan dəyərlər haqqında danışmağın biraz etik sayılmaz. Amma bizim xalqımıza məxsus olan, bizim xalqımızın yaratdığı dəyərlər haqqında çox geniş danışmaq olar. Məsələn, bizim ən çox, deyək ki, bizim qorxduğumuz, məsələn, hər zaman mən səmavi dinləyən insanların əlində həmişə İncil, Quran, Tövrat görürəm bir çox xalqlarda. Azərbaycanda çox sayılı xalqlar var, etnik azlıqlar var, udinlər var və yaxud da dağ yahudiləri var. Əlində əhalinin 90% deyək ki, İslam dininə inanan insanlar var, əlində Quran-ı Kərim var. Biz istəyirsə, biz ikinci hissəsində, üçüncü hissəsində bunu yekun olaraq, təlimi yekun olaraq cavablandıraq, yoxsa yenidən mi daxil olmaq lazımdır? Zəhmət olmasa, təşkilatçılar mənə izah eləyərdi. Bəli. Mən elə... Üçüncü hissəni yekun vuraq da, əgər istəyirlərsə davam etdirək, davam edək. Son sualı cavablandıraq, siz asar sözü deyin və bitirək əlbəttə. Mən verirmi? Yox, mən üçüncü hissənin razılığı varsa, üçüncü hissəni eləyək, yoxsa razılıq yoxsa açar sözü deyim yekun olaraq. Bu təlimi davam etdirərik gələn dəfəyə. Açar sözü... Allah gəlir, sadın deyil. Açar sözü olsun...